Baba. Görün. 2013-ün maşını satmışam. Mən 50 manat pulumu kəsirəm. Bu 50 manatımı kəsir. 2013-ümüz özü də best kaskı. Getdi aformat elədi. Adına vurdu. Qaqaş da şey ki hörmət elədi hə nömrədə hə? Maşın gəsi. Arası çıxdı maşın həbsi. 50 manatımızı kəsdi ya. 2013-müş, mən 12 biləm, özü best class qeymiş. 50 manatımı çıxdı. Sonra da keçə keçəcək. Çəkdim, çəkdim. 50 manatımı verərsən də, hə? Gözün üstə, özdə. Gözün üstə, hə, vəsə. 2-3 günə kart atıram ha.